Gələn il Bakıda keçiriləcək Formula 1 Azərbaycan Qran Prisi üçün könüllülərin müsahibə prosesinə start verilib. Müsahibə prosesi dekabrın sonuna dək davam edəcək. Ümumilikdə 3000 könüllünün qəbulunun nəzərdə tutulduğu könüllülər proqramına qeydiyyat prosesi 6 gün davam edib. Bu müddətdə 12000-dən çox müraciət qəbul olunub. Könüllərin dilbiliyinə də xüsusi diqqət verilir. Eyni zamanda ötən il olduğu kimi biz könüllərin fərdi və peşəkar inkişafına xüsusi diqqət yetirəcəyik. Könüllər üçün bu il daha konkret mövzuda öz startapımı necə yaradım, öz biznesimi necə yaradım, mən necə vlogger ola bilərəm, mən necə vlogger olaram və bu tipli seminarlar təşkil olunacaqdır. Eyni zamanda rus dili və ingilis dilində müxtəlif danışıq klubları təşkil olunacaqdır könüllərimiz üçün. Müxtəlif intellektual və komanda yarışları təşkil olunacaqdır və bu ildə biz əlimizdən gələni edəcəyik ki, könüllərimizin hazırlığı yüksək səviyyədə aparılsın və könüllərimiz yarışlarda özlərini ən yüksək səviyyədə göstərə bilsinlər. Artıq 3-cü ildir ki, Formula 1-də könüllü kimi fəaliyyət göstərirəm və bu ildə könüllü kimi qeydiyyatdan keçdim və könüllərin sırasına qoşulmaq istəyirəm. Əsas könüllü kimi qeydiyyatdan keçməyimdə əsas məqsəd həm burada maraqlı vaxt keçirirəm, həm tədbirlərə qoşuluram, hansı ki onlar mənim şəxsi inkişafımda böyük rol oynayır. Könüllülər işçi qüvvəsi, məkan, aeroport, şəhər və idman əməliyyatları, tamaşaçı xidmətləri, nəqliyyat, marketinq, media əməliyyatları, protokol və mərasim sahələri üzrə fəaliyyət göstərəcəklər. Xanım Nağıyeva, Səxavət Quliyev, Vüsal Vidadoğlu, Nail Babayev, Azərtac.